İkinci Book Trailer Festivali. Kitabı tanıdın, kitabla tanın. Bizi əhatə edən dünyanı dərk etmək üçün onu bütün təfərrüatları ilə bilmək lazımdır. Bu təfərrüat və xırdalıqların sayı həddən çox olduğundan bizim bildiklərimiz həmişə səthi qalır. La Rochefoucauld. Kapitan Pyotr Sveshnikov Kiyevdə doğulub böyümüşdü. İmkan tapan kimi də elə ilk fürsətdə ailəsinin yanına uçurdu. Anası, bacısı və atası onun ən dəyərli varlıqları idi. Qadınların sevimlisi olan kapitanı bir çox komandirin qızı ər olaraq görmək istəyirdi. Amma hələ heç kim məqsədinə nail olmamışdı. Bütün ordunu sarsıdan əhvalat isə 1985-ci ilin iyulunda Bilçıraq şəhərində başladı. Kəşfiyyat idarəsinin 3 zabiti ölkənin ən şimalındakı kiçik Bilçıraq şəhərinə gəldilər və şəhərin mərkəzində yerləşdilər. Bir qonşuları Molla, o biri isə şəhərin ən varlı adamlarından olan Əhməd Əli idi. Fransada təhsil almış Əhməd Əlinin 3 oğlu və gözəl bir qızı var idi. Həmin səhər Sveshnikovun yuxusu ərşə çəkilmişdi. Əgərçi ömrü ey siyahmı Şun moyeti aşöfte am Daronesine geseyin Şoma kiye hestin? Cevap versem mi? Ama naməhrəmdir. O biri tərəfdən də şürəvi daxı. Şəriət qaydaları ona aid deyil ki. Ancaq vərdişlər qalib gəldi. Və o sustu. Gündən oyun başladı. Gerçi ömrü ey siyahmı Şun moyeti aşöfte am Daronesine geseyin aşöfteyi ben Necə yəni? 3 il? 3 il yəni nəşdat gün qız mənə gözləyib? Mən hər gün Hər gün, bir gün sənin mütləq gələcəyini bilirdim. Qar demədin, qış demədin. Amma mən bağışda bu addımı ata bilmərəm. Bunu məndən gözləmə. Mədəniyyətin, tərbiyənin, dilin və dinin ayırdığı bu iki adam Sadəcə ikisinin bildiyi bir dildə danışırdı. O gün mücahidlərlə böyük bir döyüş oldu. İllər sonra bu sevgidən xəbər tutan komandiri Sveshnikovun həmin döyüşdə niyə elə davrandığını anlamışdı. Sveshnikov o gün qızın gözündə nə oxumuşdusa, ölümünü döyüşdə axtarırdı. Meyitini Həlak olan digər əskərlərlə bərabər gətirib məscidin həyətinə qoydular. Səhər isə məsciddə rəngli bir şal tapdılar. Sveshnikovun yanında. Heç kim şalın ora necə gəldiyini bilmirdi. Bəlkə də külək gətirmişdi.